Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Sabunçu rayonunda şəhid ailələri və müharibə əlilləri üçün yeni yaşayış kompleksinin açılışını eləyib, şəhid ailəsinin mənzilində qonaq olub, Prezident dövlətin və xalqın onlarla birlikdə olduğunu deyib. Bütün məsələlərdə dövlət məmurları, mərkəzi, yerli icra orqanları daim şəhid ailələri ilə bir yerdə olmalıdırlar. Kömək göstərməlidirlər. Bu bizim borcumuzdur. Bunu Prezident İlham Əliyev Bakının Sabunçu rayonunda şəhid ailələri və müharibə əlilləri üçün yeni yaşayış kompleksinin açılışında çıxışı zamanı deyib. Dövlət başçısı qeyd edib ki, şəhidlərin yaxınlarına diqqət göstərmək hər bir dövlət məmurunun borcudur. Nəinki dövlət qurumları, istənilən insan çalışır ki, şəhid ailəsinə hansısa bir köməklik göstərsin və məşğulluqla bağlı bizim qazilərimiz də çox olub. 10 mindən çox yaralı əsker zabitimiz olub. Onların da sağalması prosesi gedir. 200 ən son model olan protez onlara artıq təşkil edilibdir və normal həyata qayıdıblar. Dövlət özlərinə nə düşürsə etməlidir və edəcək. Prezident İlham Əliyevin sözlərinə görə, işğal dövründə məcburi köçkünləri yerləşdirmək üçün böyük işlər görülüb. Müharibədən sonra isə onlar üçün nəzərdə tutulan yerlərin şəhid ailələrinə təqdim olunmasına qərar verilib. Dövlət başçısı deyib ki, 1-ci Qarabağ müharibəsi şəhidlərinin ailələrindən bəziləri evlərlə təmin edilməyib. Düzdür, 12.500 mənzil verilib, ancaq hələ də növbədə duranlar var. Ona görə mən dedim ki, birincisi, məcburi köçkünlər üçün biz artıq Qarabağda, Zəngəzurda evlər tikməyə başlamışıq, orada onlar yaşamalıdırlar. İkincisi, tezliklə şəhid ailələri, yaralı olan hərbçilərimizin problemlərinin həlli üçün bu gözəl evləri biz şəhid ailələrinə təqdim edək. Keçən il 3000, bu il 1500 və eyni zamanda ondan sonra da, yəni bu mənzil əlbəttə verilir, burada yaşamaq üçün bütün şərait var. Mən prezident kimi bunu tapışırmışam bütün dövlət qurumlarına. Bugün də mənim sözlərimi eşidirlər və bu bizim borcumuzdur. Prezident İlham Əliyev həmçinin 1-ci Qarabağ müharibəsinin unudulmamasının vacibliyini vurğulayıb. Onun sözlərinə görə, vətən müharibəsindəki itkilərin ən böyük təsəllisi torpaqların işğaldan azad olunması, orada başlanan bərpa işləridir. Dövlət başçısına və birinci xanıma kompleks barədə ətraflı məlumat verilib. Bildirilib ki, 9 mərtəbəli 12 bina və 576 mənzildən ibarət yeni yaşayış kompleksi 2,76 hektar ərazidə inşa olunub. Binalarda ümumilikdə 36 bir otaqlı, 144 iki otaqlı, 363 otaqlı və 36 dörd otaqlı mənzil var. Ərazidə 100 yerlik uşaq bağçası və bir inzibati bina tikilib və bütün zəruri infrastrukturla təmin edilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Heydər Əliyev fondunun təşəbbüsü ilə Sabunçu rayonunun əhali sayı 15.120 nəfər olan Kürdəxanı qəsəbəsində 304 nömrəli tam orta məktəbin açılışında da iştirak ediblər. Onlar 960 şagirdin təhsil alacağı məktəbdə yaradılan şəraitlə tanış olublar. Heydər Əliyev fondunun icraçı direktoru, prezidentin köməkçisi Anar Ələkbərov məktəb barədə məlumat verib. Bildirib ki, yeni təhsil müəssisəsində sinif, əmək, hərbi və kompüter otaqları, laboratoriya, kitabxanalar, yeməkxana və idman zalı var.